Salam müəllimlər. Bundan əvvəlki videoda siz login və parol göndərildikdən sonra virtual məktəbdə öz səhifənizə daxil olmağın qaydası haqqında videoda tanış oldunuz. Bu videoda isə siz virtual məktəbdə daxil olub öz siniflərinizi aktivləşdirdikdən sonra şagirdlərlə görüntülü dərsi təşkil etmək haqqında müəyyən məlumatlar əldə edəcəksiniz. Bunun üçün təbii ki, siz virtual məktəbdə olan səhifənizə daxil olmalısınız. Bu kimə necə rahatdırsa o cürdə öz səhifəsini aça bilər. İstəsəz browserdən, istəsəz də kompüterə yüklədiyiniz Microsoft Teams proqramından istifadə edərək siz öz səhifənizə verilmiş login və şifrə vasitəsilə daxil ola bilərsiniz. Daxil olduqdan sonra, əgər siz komanda bölməsinə keçid etsəz, siz bu hissədə öz komandalarınızı görəcəksiniz, yəni siniflərinizi görəcəksiniz. Siz hansı sinifin içərisində dərs təşkil etmək və ya həmin sinifdə müəyyən fəaliyyətlər icra etmək istəyirsinizsə, həmin sinifə daxil olmalısınız. Tutaq ki, mən 8-ci sinifdə dərs təşkil etmək istəyirəm və kanalın içərisində müəyyən düzəlişlər əlavə etmək istəyirəm. O zaman 8-ci sinifin üzərinə bir dəfə vurduqda qarşımda belə bir pəncərə görünür. Siz hər biriniz sol tərəfə baxanda görürsünüz ki, burada siz kanalın profil şəklini, yəni komandanın sinifin profil şəklini, sinifin adını görürsünüz və burada ümumi bir kanal görürsünüz. Əgər siz sinifdə yerləşmiş şagirdləri və ya müəllimləri görmək istəyirsinizsə, bu zaman siz komandanın adının sonluğunda olan 3 nöqtəyə vurmalısınız. Vurduqdan sonra açılmış menyular içərisində birinci menyunu, yəni komandanın idarə olunması ilə bağlı olan menyunu açmalısınız. Açdığınız zaman sizin qarşınızda hal-hazırda ekranda gördüyünüz menyular görünəcək. Əgər siz bu hissəyə diqqət etsəz, görərsiniz ki, birinci bölmədə sinifdə olan müəllimlər, ikinci hissədə isə sinifdə olan şagirdlər yerləşir. Hal-hazırda bu sinifdə şagird olmadığına görə onun sayı 0-da göstərilir. Amma biz müşahidə edə bilirik ki, bu sinifdə 2 nəfər müəllim var. Əgər siz istənilən şagirdi və ya müəllimi sinifə əlavə etmək istəyirsinizsə, o zaman ekranın sağ tərəfində olan dabavit funksiyasından istifadə etməlisiniz. Ora bir dəfə tıkladığınız zaman qarşınıza belə bir pəncərə çıxacaq. Bu pəncərədə şagird əlavə etmək üçün birinci, müəllim əlavə etmək üçün isə ikinci bölməni seçmək lazımdır. Seçdikdən sonra siz bu ayrılmış boş çərçivəyə müəllimin və ya şagirdin loginini və ya ad soyadını düzgün formada daxil edib dabavit sözünü vurmaqla həmin şəxsi komandaya üzv olaraq əlavə edə bilərsiniz. Başqa burada nəyi biz görə bilirik? Biz əgər diqqət etsək baxarıq ki, bizim komandaya sinifə artıq müəyyən şəkil müəyyənləşdirilib. Amma siz istədiyiniz vaxt bu şəkli yeniləyə bilərsiniz. Bunun üçün necə edirsiniz? Baxın, şəklin üzərində qələm işarəsi var. Ora bir dəfə vurmaqla açılmış pəncərədə siz sinifin adında müəyyən istədiyiniz dəyişikliyi edə bilərsiniz. Eyni zamanda gördüyünüz bu şəkillər içərisindən və yaxud da yuxarıda zaqrizyut sözünün üzərinə vurmaqla kompüter yaddaşından istənilən şəkili öz profilinizə müəyyənləşdirə bilərsiniz. Bunun üçün sadəcə şəkili seçmək və abnavit sözünün üzərinə bir dəfə vurmaq kifayət edir. Digər bir məsələ ondan ibarətdir ki, müəllim sinifə daxil olur və sinifin içərisində müəyyən fənləri görmür. Bu fənləri bura əlavə etmək necə baş verir? Bunun üçün biz sinifin adının sonluğunda olan 3 nöqtəyə bir dəfə vururuq və buradan dabavit kanal sözünü seçirik. Bura vurduğumuz zaman bizim qarşımızda belə bir pəncərə açılır. Yuxarı hissəyə biz fənnin adını daxil edirik və bir də aşağıda verilmiş bu kvadratın içərisinə bir qalışqa qoymaqla biz sinifi yaratmış oluruq. Bunu niyə görə edirik? Səbəb ondan ibarətdir ki, bu hissədə ümumi kanallar içərisində deməli biz öz komandanın adını həmin hissədə görə bilək. Əgər burada bu formada qırmızı qeyd olunursa, bu artıq həmin sinifin yaradıldığına işarədir. O zaman əgər biz heç yaradılmamış bir fənnin adını ora daxil etsək, bu zaman biz görəcəyik ki, dabavit edə bilirik. Dabavit sözünün üzərinə bir dəfə vurduqda biz artıq həmin fənni ümumi kanallar içərisində görə bilirik. Bu qaydadan istifadə edərək siz istədiyiniz fənni ümumi kanallar içərisinə əlavə edə bilərsiniz. Sadəcə fənnin adını yazmaq, kvadratı qeyd etmək və dabavit sözünü vurmaq kifayətdir ki, biz istənilən fənni kanal olaraq sinifə əlavə edə bilək.
Başka bir məsələ ondan ibarətdir ki, siz artıq sinifə daxil olmuşsunuz və indi bu sinifdə şagirdlərlə dərs təşkil etmək istəyirsiniz. Yəni görüntülü konferans yaratmaq istəyirsiniz. Bunun üçün nə etmək lazımdır? Hər bir fən müəllimi öz fənninə uyğun kanala daxil olur. Tutaq ki, ədəbiyyat müəllimi öz fənninə uyğun kanala daxil oldu. Daxil olduqdan sonra kanalın içərisində də müəyyən belə deyək, testləri, elektron dərslikləri, müəyyən faylları müəllim bu hissəyə yerləşdirə bilər. Fayl yerləşdirmək üçün müəllim fayl menyusuna keçid etməlidir. Əgər elektron dərsliyi, yəni hər hansısa bir başqa bir səhifəni URL-i bura əlavə etmək istəyirsə, o zaman müəllim menyular sətrinin sonunda yerləşən plusun üzərinə bir dəfə vurmalıdır. Vurduqdan sonra açılmış bu tətbiq etmələr içərisindən web saytı seçməlidir. Yuxarı hissəyə daxil etdiyi məzmunla bağlı bir başlıq əlavə etməlidir. Tutaq ki, elektron dərslik əlavə edəcəksə, o zaman ora elektron dərslik yazırıq. URL hissəsinə isə dərsliyin linkini sabit etmək kifayətdir. Etdikdən sonra aşağıda saxlanıc sözünün üzərinə vurmaqla artıq biz yuxarıda gördüyümüz bu menyular sətrinə yeni yaratdığımız elektron dərslik menyusunu da əlavə etmiş oluruq və artıq bizim fənnin bu sinif üzrə olan elektron dərsliyi bura yerləşmiş olur ki, şagirdlər buradan da həmin dərsliyin müəyyən səhifələrinə baxa bilərlər. Video konferansı təşkil etmək üçün bir daha vurğuluyuram. Müəllim öz fənninə uyğun kanala daxil olur. Daxil olduqdan sonra burada publikasiya bölməsinə keçid edir və publikasiya bölməsinin lap aşağı hissəsində yerləşən kameranın üzərinə bir dəfə vurur. Kameranın üzərinə bir dəfə vurduqdan sonra siz burada istəsəz öz kameranızı bağlaya bilərsiniz və bağlamaya bilərsiniz. Bu təbii ki sizin seçiminizdir. Daha sonra isə biz naçat vurmaqla görüşü başlatmış oluruq. Görüş başlayan anda biz ekranda nə görürük? Baxırsınız, artıq görüş başlayıb. Bu hissədə gördüklərimiz bizim komandada olan şəxslərdir. Lap yuxarı hissədə hazırda zəngdə iştirak edən şəxslər göstərilir. Aşağı hissədə isə, lap aşağı hissədə isə təklif edilən şəxslər göstərilir. Yəni, bu şəxs komandadadır. Siz bunu görüşə çağıra bilərsiniz. Həmin şəxsi görüşə dəvət etmək üçün siz sadəcə olaraq bu hissədə şəxsin adını daxil edirsiniz. Tutaq ki, biz bura adı daxil etdiyimiz zaman ad burada çıxır və biz adın üzərinə bir dəfə vurmaqla həmin şəxsi video konferansa çağırırıq. Həmin şəxs də ona gələn zəngə cavab verməklə bizim konferansa qoşula bilir. Video zəngidə hansı funksiyalar var? Gəlin onlara baxaq. Biz görürük burada kamera və mikrofon işarələri var. Bu nə üçündür? Yəni siz görüntünü və səsi buradan idarə edə bilərsiniz. Üzərinə bir dəfə vurmaqla səsi bağlamaq və yaxud da təkrarən bir dəfə vurmaqla səsi və ya görüntünü açmaq mümkündür. Gördüyümüz padelitsiya bölməsi isə ekranın paylaşılması üçün və ağ lövhədən istifadə üçün nəzərdə tutulub. Eyni zamanda siz bu hissədən müəyyən hazırlanmış təqdimatları da paylaşmaq üçün istifadə edə bilərsiniz. Deməli, nə edirik? Onun üzərinə bir dəfə sol düyməni vurduğumuz zaman biz qarşımızda belə bir pəncərə görürük. Əgər biz bura diqqət eləsək, tutaq ki, biz ekranı paylaşmaq üçün baxın bu bölməyə keçid etməliyik. Müəyyən PowerPoint təqdimatı paylaşmaq üçün bu bölməyə, ağ lövhə paylaşmaq üçün isə gördüyünüz bu hissəyə müraciət etməliyik. Necə edirik? Sadəcə olaraq üzərinə bir dəfə vururuq. Üzərinə vurduqdan sonra artıq bizim ekran qarşı tərəfə paylaşmış olur. Qarşı tərəf biz ekranda gördüklərimizi görə bilir. Əgər siz ağ lövhəni paylaşmaq istəyirsinizsə, o zaman üzərinə yenidən bir dəfə vurmaqla burada ağ lövhəni seçirsiniz. Ağ lövhəni seçdiyiniz zaman burada lövhə yüklənəcək. Yükləndikdən sonra diqqət etmək lazımdır. Bu hissədə, yəni bizə onu yükləmək və s. başqa yerdə açmaq təklif olunacaq. Amma bizə bunların heç biri deyil də, baxın gördüyünüz bu xırda yazılarla olan hissə lazımdır. Biz onun üzərinə bir dəfə sol düyməni vurmaqla lövhəni aktiv vəziyyətə gətirə bilirik. Lövhə aktiv vəziyyətdə olduqdan sonra sağ kənarda qələmlər və pozan aktivləşir. Siz buradan istədiyiniz bir qələmi götürə bilərsiniz. Burada tutaq ki, yazını yaza bilərsiniz. Və yazını pozmaq üçün isə siz pozanı seçirsiniz və həmin yazıları buradan deməli silmə imkanına malik olursunuz. Lövhəni ləğv etmək üçün siz yenidən padelitsiya hissəsinə daxil olmalısınız və daxil olduqdan sonra deməli ekranı paylaşma funksiyasını seçirsiniz və artıq deməli sizin ekran qarşı tərəfə paylaşılır. Əgər paylaşmanı ləğv etmək istəyirsinizsə, o zaman siz sadəcə bura bir dəfə vurmalısınız.
Burada gedən dərs prosesini yazmaq mümkündür. Bunun için neynirsiniz? Baxın, gördüyünüz bu üç nöqtəyə bir dəfə vurmaqla siz burada naçat zapis vursanız, artıq sizin dərsin video yazısı yazılacaq və o sizin publikasiya hissənizə artıq yerləşəcək. Bu bölmə isə chat üçün nəzərdə tutulub. Yəni konferans gedə-gedə müəyyən yazışmaları həyata keçirmək üçün siz bu bölmədən istifadə edə bilərsiniz. Burada yazdığınız hər bir şey bütün konferans iştirakçılarına görünəcək. Bu hissədə isə biz iştirakçıları görə bilirik. Əgər biz ora bir dəfə vursaq, bu hissədə görüşdə kimlərin iştirak edib etmədiyini, hər birini görmək imkanımız olur. Qırmızı işarə isə görüşün, yəni videonun sonlandırılmağı üçün istifadə olunur. Video konferansının təşkili ilə bağlı videomuz bu qədər. Növbəti videolar